Məni sevən, dəstək olan hər kəsi salamlayıram. Çoxtandır arzusunda olduğum Survivor yarışması mənim üçün gözəl bir macəra oldu. Yarışmada keçirdiyim zaman ərzində siz həm vətənlərim və türk qardaşlarımın dəstəyini daim hiss etdim. Bir xəbər verici bu sözləri TV8-də yayımlanan Survivor yarışmasına qatılan King Boxing-un 6 qat dünya çempionu Pərviz Abdullayev sosial şəbəkədə yazıb. Yarışmadakı mübarizəsini dayandıran, idmançı ona əsas verənlərə təşəkkür edib. Mənə qarşı olan daimi inamınızı həm orada göstərdiyim performansla, həm də xarakterimlə bacardığım qədər doğrurtmağa çalışdım. Orada qazandığım türk dostlarımın mənə qarşı olan hörməti və Sizin sevginiz sayəsində özümü heç də qəriblikdə hiss etmədim. Bunu bir daha gördüm ki, bütün addımlarımda mənə hər zaman dəstək olan, uğuruma sevinən iki dövlət, bir millət olaraq Azərbaycandan Türkiyəyə qədər uzanan böyük bir aləm var. Bu yarışma mənə yaxşı dostlar qazandırdı. Onlara da yarışmada və şəxsi həyatlarında uğurlar arzulayır və başda acun ucalı olmaqla bütün survivor kollektivinə minnətdarlığımı bildirirəm. Siz əziz həvətənlərimə də qəlbinizlə daim yanımda olub məni dəstəklədiyiniz üçün dərin təşəkkür edirəm. Qeyd edək ki, Pərviz hazırda koronavirus infeksiyasına görə uçuşlar dayandırıldığı üçün Bakıya qayıda bilmir.